Investors Investor şirkəti sizi salamlayır. Dünən Bakı vaxtı ilə saat 22:00-da böyük maraqla gözlənilən ABŞ Federal Ehtiyat Sisteminin faiz qərarı açıqlanıb və gözlənildiyi kimi faiz dərəcələrində dəyişikliyi olmuyor. Belə ki, Federal Ehtiyat Sistemi faiz dərəcələrini 0,25% və 0,50% aralığında saxlayır. Lakin Federal Ehtiyat Sisteminin pul kredit siyasətini müəyyənləşdirən ABŞ Federal Açıq Bazar Komitəsinin açıqlamasında nikbin mövqe sərgilənib. Belə ki, ABŞ iqtisadiyyatının inkişaf etdiyi və qısa müddətli risklərin azaldığı bildirilir. Eyni zamanda əmək bazarında da vəziyyətin yaxşılaşdığı və inflyasiyanın orta müddət ərzində 2%-li hədəfə çatacağı vurğulanıb. Dünya maliyyə bazarlarında isə faiz qərarı zamanı güclü hərəkətli müşahidə olunmasa da, növbəti saatlar ərzində doların avro nisbətən sürətlə ucuzlaşdığını şahidə oluruq. Belə ki, avron doların nisbətən valyuta cütlüyünün qiyməti dünən Amerika sessiyasında 1 dolar 10.74 sentə kimi sürətlə bahalaşmağa başlayıb. Lakin qərar verərkən Federal Ehtiyat Sisteminin toplantı protokolunun yayımlanmasını gözləmək və ABŞ iqtisadiyyatı ilə bağlı açıqlanacaq önəmli göstəriciləri də gözləmək lazımdır. Investors Investor şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.